44 günlük vətən müharibəsində şəhid olmuş Həsənli Elçin Vaqif oğluna. Savaş meydanında elə ilk gündən adını tarixə yazdırıb Elçin. Tağımı danışır şücayətindən, adını tarixə yazdırıb Elçin. Vətənə sədaqət andının içib, könüllü olaraq cəbhəni seçib. Çox ağır, şiddətli döyüşdən keçib. Adını tarixə yazdırıb Elçin. Hər bir əş sücumda ön xəttə qalıb, sədası hayları təşvişə salıb, neçə şəhər alıb, neçə kənd alıb, adını tarixə yazdırıb Elçin. İri şəhərlərdən gəldi xəbəri, Füzuli, Cəbrayıl alındı geri, Qubatlım uğrunda çalıb zəfəri, adını tarixə yazdırıb Elçin. Sıldırım qayadan Şuşaya qalxıb, orada düşməni yandırıb, yaxıb, ölümün üzünə gözü dik baxıb, adını tarixə yazdırıb Elçin. Adını tarixə yazdırıb Elçin. Allah rəhmət eləsin, məkanı cənnət olsun, nur içində yatsın.